Yəni bu enerji içkiləri də amma ərzaq adlandıra bilmərik, çünki insana ərzaq doyuzdurur. Enerji içkisi sadəcə olaraq cibindən pulunu alır, sağlamlığını alır. Bu enerji içkilərinin təhlükəsi barəsində dəfələrlə danışılıb, dəfələrlə vurğulanıb, amma deyirlər yeni ildən enerji içkiləri ilə bağlı qadağalar olacaq, yeni qaydalar olacaq və bu qaydalar da insanları qoruyacaq. İndi biz də bunu araşdırdıq ki, qaydalar da nə nəzərdə tutulur, enerji içkiləri ilə bağlı hansı dəyişikliklər var, bunu alanların sayı azalacaq mı? Gələn ildən Azərbaycanda enerji içkilərinə dair müvafiq sanitariya norma və qaydaları qüvvəyə minəcək. Yeni qaydalara görə bu içkilərin üzərində qablaşdırılması, etiketlənməsi, daşıma və saxlanması, həmçinin məhsulun istehsalında istifadə olunan xammala dair məcburi tələblər əks olunacaq. Energetik içkilər barədə qəbul olmuş yeni qaydaya görə artıq onun tərkibində həmin komponentlərin, kafein, taurin və digər energetik təsirə malik olan komponentlərin miqdarı normallaşdırılmaqla həmin məhsulların həm idxalı, həm də ki istehsalı artıq müəyyən bir çərçivədə gözlənilir. Yeni qaydalara görə enerji içkilərinin qablarının üzərində müəyyən xəbərdar edici yazılar olmalıdır. Məsələn, hansı yaşa qədər şəxslərə bunu satmağın qadağan olunması və yaxud da hansı xəstəlikdən əziyyət çəkən insanların bunu içmək tövsiyə olunmur tipli qeydlər aparılmalıdır. Həmin energetik içkilərdən istifadə edən zaman üzərindəki yazılar və tərkib barədə məlumatlarla mütləq tanış olması vacibdir. Çünki tərkib olan maddələr və uyğun adət üzrə istifadə olunmayan energetik içkilər xəstəliklərə və ya xəstəliklərin ağırlaşmasına gətirib çıxara bilər. Müəyyən xəstəliklərdə hətta ölümlə belə nəticələnə bilər. Bu daha çox ürək qan damar sistemi xəstəliklərindən əziyyət çəkənlərdədir ki, bu energetik içkilərin gün ərzində bir neçə şüşə istifadəsi həmin insanlarda ürək döymələrinin sayının artması, aritmiya, ürək döyüntülərinin ritminin pozulması və infarkt insult riskinə səbəb ola bilər ki, bunun da nəticəsi əlbəttə ki, ölüm ola bilər. Yeni qaydalara əməl etməyən istehsalçı və idxalçılara qarşı inzibati qaydada tədbirlər görüləcək. Yeni qanunda daha dəqiq və daha sərt normativləri var. Enerji içkisi kimi bazara çıxmaq istəyiriksə, o həmin qaydalara əməl eləyəcək və o formada fəaliyyət göstərəcək. Yeni qaydalar 2020-ci ilin yanvarın 1-dən etibarən qüvvəyə minəcək. Həmin müddətdən sonra, əgər vətəndaşların satış müəssisələrində satılan enerji içkilərinin qaydalara uyğun istehsalı və satışı ilə bağlı şübhələr olarsa, bu barədə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin 1003 çağrı mərkəzinə zəng edib məlumat verə bilərlər.